Hörmətli izləyicilər, Bağat Avto Soda kanalını abunəçilər, bu gün Xuda xalası 24-cü iyun 2024-cü il sodamız növbətdəki Kobalt avtomat korobka oldu. Maşınımızı aksiyaya koyduk. 155 milyon somda, 155 milyon soma Beruniyə sattık. Nağd pul oldu. Bugün salondan çıxarkən Kobaltımız satıldı Xuda xalası. Alğa insanla video at düşünü haqlamadı özləmiz reklama qıtdıqmız. Bir xatır maşınımızı göstərəmiz. Nöl probek bəzirtdaşa probekini göstərdik. Bugünkü gündə çıxdıq. Bugün çistada çıxdıq avtomobilimizi. Beruniyə verdik. 155 milyon som pul oldu. Abunəçilərimizə şotlam göstərəli. İnə 24.06-sı kakras aksiyaya bir set, bir yarım set oldu qoyğanımıza. Beruniyə gələn klientlərimiz aldı Xuda xalasa. Bağat Avtosodada satıldı. Bağat Avtosodaya gəlsəniz əziz yurttaşlar, hər xil türdəki avtomobillərimiz mövcud. Narxlarını zor, çıraylı, senalara xərid qılasan Xuda xalasa gəlsəniz. Tutub qalamız, gələ verəsizlər.